Balakənin Kətəx kəndində isə ötən gün axşam saatlarında hökm sürən qeyri-sabit hava şəraiti bir evin külə dönməsi ilə nəticələnib. Belə ki, ildırım vurması nəticəsində kənd sakini Məmmədvəli Kərimova məxsus fərdi yaşayış evində yanğın baş verib. Yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin Balakən rayon Dövlət Yanğından Mühafizə Xidmətinin texnikaları və şəxsi heyəti cəlb edilib. Yanğın nəticəsində ümumi sahəsi 156 kvadrat metr olan kürsülü bir mərtəbəli 4 otaq və ayina bənddən ibarət evin yanar konstruksiyaları, əşyaları larla birlikdə yanıb. Yanğın zamanı xəsarət alan olmayıb. Fakla bağlı araşdırma aparılır. Gecə saat 10 onun yarus evlərində evdə oturub çay içirik, televizora baxırdı. Həmin momenddə galdır gördük. İldırım vurdu. İldırım vurduqdan sonra galdır baxsa gördü burada o yanır. Yır.